Azərbaycan ədəbiyyatında özünə məxsus izi, dəstək xətti olan Bəxtiyar Vahabzadənin 20-ci əsrin ən böyük şairlərindən biri kimi ədəbiyyat tarixinə öz möhürünü vurub. Bu il şairin 90 illik yubileyi qeyd olunur. Vahabzadənin yubileyi həmçinin özünün doğulub boya başa çatdığı Şəki şəhərində də qeyd olunub. Xatirə Əkbərova daha ətraflı məlumat verəcək bizə. Bəxtiyar Vahabzadənin 90 illik yubiley mərasiminə böyük şairin şəhərin mərkəzi parkında qoyulan büstü önündə anımı ilə start verildi. Ziyalılar Vahabzadə arxivinin qorunmasının və irsinin daha geniş şəkildə təbliğinin vacibliyini söylədilər. Bəxtiyar Vahabzadə Azərbaycan xalqının tarixində silinməz izlər buraxmışdır. Elə bir izlər ki, bu milli müqəddəratımızın təyin edilməsində, Azərbaycanın milli azadlıq hərəkatında əvəzsiz xidmətlər göstərmişdir. Şairin həyat yoldaşı Dilbər xanım bildirdi ki, Bəxtiyar Vahabzadə doğulduğu və hər daşında uşaqlıq illərinin xatirəsi olan ata-baba mülkünü uşaqlara hədiyyə etmişdi. Həmin ev hal-hazıra kimi də uşaq bağçası kimi fəaliyyət göstərir. Ölkə başçısının məlum sərəncamından sonra isə bu ev muzeyə çevriləcək. Çox təşəkkür edirəm həm cənab prezidentinə, prezidentin onun ləyaqətli sərəncamına, həm də yerdə olan, ümumiyyətlə başqa rayonlarda olan idarə rəhbərlərinə ki, onlar bu sərəncamı ləyaqətlə yerinə yetiriblər. Daha sonra Sabit Rəhman adına dram teatrında şairin indiyə də çap edilən kitablarından ibarət sərgiyə baxış keçirildi. Şəki teatrında davam edən yubiley mərasimində rayon icra hakimiyyətinin başçısı Elxan Usubov Bəxtiyar Vahabzadənin təhki ölkəmizdə deyil, bütün türk dünyasında tanındığını və sevildiyini qeyd etdi. Şair Vagif Aslan da Bəxtiyar Vahabzadənin Azərbaycan ədəbiyyatındakı əvəzsiz rolundan danışdı. Yubiley tədbirində şairin şeirlərinə bəstələnmiş musiqilər səsləndirildi. Tamaşalarından parçalar təqdim olundu. Həmçinin Bəxtiyar Vahabzadə ilə bağlı videoçarx da nümayiş edildi.